Ellerini üzüp benden yarım bir baş keden oldu. Ellerini ayrılığım üzüldüm sen bu.
canım da
bir bülbüləm xoş nəfəsi, həm nəmindir bahar fəsi. Bir bülbüləm xoş nəfəsi, həm nəmindir bahar fəsi. Xoşlamıram qar qəfəsi, babamanı yaralama, çəmənlərdən aralama. Xoşlamıram qar qəfəsi, babamanı yaralama, çəmənlərdən aralama. Dostlar, qüsura baxmayın. Hə, xoş xəbərim demişkən, əziz qonaqlar, sizə bir xoş xəbərim var. Azərbaycan Milli Mətbəxinin şah əsəri plovumuz təqdim olunacaq. Plovun təntənəli təqdim atanından dərhal sonra Gədəbəyimizdən gələn dəyərli musiqiçilər Aqil müəllim öndə olmaqla o masanın əhatəsində əyləşən dostlar. Uzaq getməyin, az sonra meydan sizindir. Bu arada bu məqamda münasib sarayda tam münasib məqamdır ki, Azərbaycan Milli Mətbəxinin şah əsəri plovumuzu təqdim edək. Aş gəlir. Aş gəlir, plov gəlir. Aş gətirən oğlanın əlində alov gəlir. Odlar yurdunun simvolu. Məhşərlərlə plovumuz təqdim olunur. Thank you.
İdris Tağıyev. Bu qədər mükəmməl ifadan sonra bu qədər ətirli, dadlı plovu necə də ləzzətlə yeməyəsən, hə dostlar?